Bugündən ayı 95 markalı avtomobil benzininin 1 litrinin qiyməti 40 qəpi yazılaraq 1 manat 60 qəpi olub. Səbəb isə ayı 92 və ayı 95 markalı avtomobil benzinlərinin Avro 5 standartlarına çatdırılmasıdır. Bəs maraqlıdır. Son günlərdə qiymətlərdə olan dəyişiklik özünü keyfiyyətdə necə göstərir? Qiyməti ucuzlaşıb, keyfiyyəti isə artırılan benzinin avtomobillərimiz üçün nə kimi müsbət təsirlər olacaq? Sürücülər deyir ki, sözügedən yanacaqların bugünə kimi həm keyfiyyət göstəriciləri aşağı olub, həm də ekologiyaya vurduğu zərər kifayət qədər böyüdür. Əsas problemlər parsunku tutulur. Məndə elə neçə dəfə olub remonta gedib maşın ona görə. 92 maşın vuranda işləmir. Yermir maşın, yəni dörqüt eləyir. Mən elə ömür boyu 92 vurdurmuşam, problemlə yaşamışam. Ona görə son vaxtlar çalışıram ki, 95-ə önəm verim. Mühərrikdir problemi. Yəni o yaxşı işlətməyəndə də verir. Havanı körüyüb, ekologiyanı körüyüb. Usta Sahil Ağabəyli də sürücülərlə razıdır. Deyir ki, keyfiyyətsiz yanacaq ilk növbədə avtomobilin mühərrikinə ziyan vurur. Keyfiyyətsiz benzin mühərrikin istədiyim ki, ilk növbədə porçinlərin halqalarına, yəni kolsa dediklərimiz, onlara, katalizatorlara, hər yerə mühərrik gücsüz olsa sürətlər qutusunun iş qaydası tamamilə itir. Mühərrik istədiyi performansı almayanda mühərrikdə isinmələr, detonasiyalar baş verir. Detonasiya yarandısa, məhz mühərriklərin ömrü həddən artıq qısa olacaq. Detonasiyanın da yaradanı səbəbi məhz yanacaq. Mütəxəssislər də deyir ki, yanacağın keyfiyyəti ilə bağlı illərdir ki, ciddi problemlər var. Bu cür problemlərin aradan qaldırılması üçün yanacaq doldurma məntəqələrinə ciddi nəzarət lazımdır. Səbəb isə yanacağın tərkibini dəyişirlər. Bu harda baş verir yanacaq doldurma məntəqələrində. Deyək ki, Sokar ən keyfiyyətli benzini verir. Satır yanacaq doldurma məntəqələrinə, apar burada başına mina oyunu açırlar. Müxtəlif qatqılar qatırlar, köpükləndirirlər, qaz vururlar, başqa-başqa kimyəvi maddələr qatmaqla tərkibi dəyişirlər. Nəticədə qazanan onlardır, sürücülər itirir. Qeyd edək ki, Sokarın emal kompleksində istehsal olunan məhsulları Avro 5 standartlarına çatdırmaq məqsədi ilə Heydər Əliyev adının neft emalı zavodunda aparılan yenidən qurma və modernizasiya işlərinin ilkin mərhələsi üzrə işlər tamamlanmaq üzrədir. Layihənin dizel və benzin istehsalı qurğularının inşası üzrə işləri yekunlaşıb. Bir sıra ümum zavod təsərrüfatı qurğuları, texnoloji qurğular istismara verilib. Görülən işlər nəticəsində zavodda istehsal olunan AI 92 və AI 95 markalı avtomobil benzinləri artıq Avro 5 standartlarına çatdırılıb. Fidan Səfər, Elvin Əbdülov, Nadir Cəlilov, Space Xəbər.